Bu alətlə ifa etmək istədim, amma alınmadım. Odur ki, onun dilini bilən Asya xanımdan kömək istəyəcəm. Çünki bu alətin əsrarəngi səsini eşitmək istəyirəm. Braziliya musiqi aləti olan berimbau kapoeiranın ürəyi hesab edilir. Bu alət öz əsrarəngiz səsi ilə bütün alətlərdən seçilir. Kapoeira ilə məşğul olan hər bir kəs bir qayda olaraq berimbau da ifa etməyi bacarmalıdır. İdmançı üçün musiqi alətində ifa etməyin çətin olub-olmadığı sualını peşəkar kapoeira ustası belə cavablandırdı. Kapoeira Afrikalı qulların özəni müdafiə məqsədi üçün yaratdıqları və rəqs adı altında gizlətdikləri bir döyüş növüdür. Kapoeira döyüş növü olmaqla yanaşı, eyni zamanda bir mədəniyyətdir. Hətta mədəniyyət kimi UNESCO-nun tərkibinə də daxil olmuşdur və bu mədəniyyətin əsas hissəsi məhz berimbau alətidir. Hər zaman kapoeira musiqilərində bu alətin səsini eşidirdim və ilk dəfə özünü zalda görəndə mənim çox böyük marağıma səbəb oldu və müəllimim Elmar müəllimdən xahiş etdim ki, mənə bu alətin tutma qaydasını, ifa qaydasını başa salsın və mən daha çox berimbau alətinə vaxt ayırdım, onu daha çox inkişaf elətdirməyə, ifaçılıq qabiliyyətini artırmağa çalışdım. Asya xanım 11 yaşından kapoeira döyüş növü ilə məşğuldur. Dünya çempionatında bürünc medal qazanmışdır. 2016-cı ildə ən yaxşı qadın idmançı adına layiq görülən Asya xanım bu illər ərzində həm peşəkar idmançı, həm də peşəkar kapoeira musiqilərinin ifaçısına çevrilir. Həmin dövrlərdə təkcə musiqi aləti olaraq deyil, həmçinin soyuq silah kimi də istifadə olunub. Yəni, məsələn, alətin baş hissəsində xüsusi ülgüzlər keçirilib ki, bu da aləti təhlükəli soyuq silah halına gətirib. Berimbau da ifona ritimlərdə mənim ən sevdiyim ino ritmidir. İno ritmi xüsusi mərasim zamanı və xüsusilə idmançıların kəmərlə təltif olunması zamanı ki, kapoeirada biz buna batizado deyirik, o zaman ifa olunur. Kapoeira musiqi, rəqs və idmanın vəhdətidir. Bu idmanı sevən onu tam sevməlidir. Həm idmançı, həm də müəyyən mənada ifaçı olmalıdır. Kapoeirada mövzu olan musiqi alətlərindən biri də atabaki alətidir. Atabaki alətinin üst səsi dərdən ibarət olur, mal və yaxud da keçi dərisindən hazırlanır. Aləti kökləmək üçün gördüyünüz bu yan hissələrə çəkicə zərbələr endirilir və dəri tarım dartılır. Mahnının ritmini saxlamaqda köməkçi olur. Əlimdə gördüyünüz bu alətin adı pandero alətidir. Pandero kapoeira musiqi alətlərinə sonradan daxil olmuşdur və Braziliyanın rəqsi olan sambanın əsas simvolu hesab edilir.